futuristik dizayna malikdir. 2 litr həcmli 190 at güclü mühərriyi var və idman avadanlıqları üçün xüsusi yerlərin olmasını nəzərə alaraq demək olar ki, Santa Cruz yük maşınına heç bənzəmir. Amerikalıların nə istədiyini isə Ford'dan yaxşı bilən yoxdur. Yeni F-150 Raptor pikapı yükü də, insanları da daşıya bilər. Özü də istənilən yerə. Düzdür, inanmıram ki, dinozavr şəhərdə harmonik görünsün. Lakin istehsalçının təqdim etdiyi yenilənmiş F-150 daha qanaətçil oldu. Kaputun altında artıq 6 yox, 3,5 litrlik, 6 silindirli EcoBoost mühərriki işləyir. Bu monster 2017-ci il model sırası üçün hazırlanıb. Qənaətçiliyi üçün isə çəkisi də azaldılı. 227 kg yüngülləşmə onun iştahında hiss olunacaq. Detroit salonunun pseudo yenilikləri də oldu. BMW standində 6-cı seriyanın restylingi nümayiş olunurdu. Lakin kupe və kabriolettdə yenilənməni büyüdücü şüşə ilə axtarmaq lazım idi. Məsələn, yeni 6-cı seriyanın radiator torunda indi 2 xətt daha az oldu. Azca faralar və salon dəyişdi və ümumilikdə avtomobil əvvəlki kimi qaldı. Necə deyərlər, Detroit avtoşousunu yola verdilər. Əsr yenilənmə isə 2017-ci ildə gözlənilir. Avtosalonda nümayiş olunan bəzi yeni avtomobillər isə artıq mövcud olan maşınlara bənzədir. Məsələn, digər alman markası Volkswagen-in açıqladığı yeni konsept car Cross Coupe GTE artıq satışda olan Range Rover Evoque modelini xatırladır. Düzdür. Konseptdən fərqli olaraq seriyada olacaq Cross Coupe 5 yox, 7 yerli olacaq. Digər fərqlər haqqında hələlik məlumat yoxdur. Lakin təqdim olunmuş variant benzin və elektrik mühərriklərlə işləyən hibriddir. Yəni ekoloji baxımdan daha təbii avtomobil olacaq. Yəqin elə buna görə də o maraqlı, Volkswagen-ə xas olmayan mavi rəngdə təqdim olundu. Qeyd edim ki, bu ekoloji rəng Detroit salonunda ən geniş yayılmış rənglərdən oldu. Belə ki, Ford GT, Audi Q7, Ford Raptor, hətta Volvo-nun XC90 crossoveri stenddə məhz səma rəngində parlayırdı. Yeni rubrikamızda sizə avtomobil dünyasının 5 ən maraqlı faktı, ən seçilən avtomobili, təəccübləndirən modellər, bir sözlə, avto reytingimizin top 5-ini təqdim edəcəyik. Bugün son 20 ildə istehsal olunmuş qəribə və biçimsiz avtomobillərin reytingini təqdim edirəm. Hindistanın Tata şirkətinin dünyanın ən ucuz avtomobilini yaratmaq ideyasını yəqin çoxunuz eşitmisiniz. Ərsəyə gətirdikləri nano modeli daxili bazarda cəmi 2500 dollara satılırdı. Lakin qurbağaya bənzəyən bu maşını sürən kasıb hindistanlılar belə həyata daha çox nifrət etməyə başlayırdı. Və nanonun bazara çıxmasından bir il keçəndən sonra ona olan maraq öldü. Əcaib maşınlar reytinqində Çin avtomobilləri olmasaydı, özü bir qəribəli olardı. Bu ölkədən çıxan onlarla avtomobil siyahıya salına bilər. Biz isə Chery QQ6 modeli ilə kifayətlənək. Hansısa öz aləmində daxil olan dizayner sadəcə Deo Matiz-ə bagaj hissəsini yapışdırmağa qərarını alıb. Onsuz da balaca kökəyə oxşayan həmin avtomobili bir az da şişman edə bilər və nəticəsi göz qabağında. Eybəcərlərin reytinqində 4-cü yer. Bu maşına baxanda inana bilmirsən ki, o Ferrari, Maserati ilə eyni ölkədən çıxıb. Fiat Multipla 1998-ci ildə işıq üzü gördü və xalq arasında ördək burun ləqəbini aldı. Maşın qeyri-bərabər proporsiyalara sayəsində yöndəmsiz görünürdü. Düzdür, maraqlı xüsusiyyətləri də var idi. Enli kuzu sayəsində Multiplanın salonunda həm qabaqda, həm arxada 3 oturacaq var idi.
Yəqin ki, əcaib maşının 12 il ərzində konveyerdə qalmasının yeganə izahı da budur. ...2004-cü ildən istehsal olmağa başlayan Sang-Yong Rodius'a da biganə qalmaq olur. Sanki əvvəlcə rəssamlar Hedgehog'un siluetini yaratdılar, sonra isə ona sadəcə nəsə bir əlavə yapışdırdılar ki, böyük bir universal alınsın. Dizaynerlərin sözünə görə, Rodius'u yaradanda onlar okeanda üzən yaxtların görünüşündən bəhrələniblər. Bəlkə də bu belədir, amma nəticədə Rodius nə yaxta kimi yaxtaya, nə də maşın kimi maşına oxşamır. Haqq naminə demək lazım ki, Rodius'un ikinci nəslində dizaynerlər artıq ayıq vəziyyətdə işləyib və avtomobilin sahiblərinə cəmaat artıq gülmür. Birinci yerdə isə konsepti 1999-cu ildə təqdim olunmuş Pontiac Aztec-dir. O vaxt həmin konsept bir çoxları tərəfindən orijinal yanaşma, dizaynda yeni nəfəs kimi tərifləri qazandı. Bundan ilhamlanaraq, şirkət avtomobili seriya istehsalına bıraxdı. Lakin seriya çıxan avtomobil o qədər eybəcər alındı ki, hətta qeyri-standart düşünənlər belə onu almaq istəmədi və planlaşdırılan 70-80 əvəzinə cəmi 25 min avtomobil satılıb. Bu modelin tarixində cəmi 2 uğurlu məqam oldu. Belə ki, 2008-ci ildə o, bütün zamanların ən çirkin avtomobili sorğusunda qalib gəldi və eyni ildə dünyaca məşhur Breaking Bad serialındakı baş qəhrəmanın avtomobili oldu. Filmdə baş qəhrəman olan Heisenberg əsl uğursuz insandır. Necə deyərlər, loser. Bu cür qəhrəman üçün Aztec ideal seçim oldu və eybəcər avtomobillərin reytingində birinci olan məhz Pontiac Aztec-dir. Düşən avtomobil haqqında danışmaq istəyirəm sizə. Düzdür, onun ölçülərinə baxanda daha çox o mənim yox, mən onun əlinə düşmüşəm. İndi isə deyəcəm, Ford Tourneo Connect modelidir. Ford Tourneo Connect gördüyünüz kimi nə minik avtomobilidir, nə də avtobusdur, nə mikro avtobusdur. Bəs bu avtomobil nə avtomobildir, nə üçündür? İndi bu vaxta danışacaq. Ford Tourneo Connect modeli 2002-ci ildə işıq üzü gördü və o vaxt Ford şirkəti onu Britaniya bazarına çıxardı. Və o vaxt sırf onu kommersiya məqsədləri ilə bıraxdı və heç də o qədər də uğurlu olacağına inanmırdılar. Əslində planlar belə idi ki, 800 min ekzemplar bıraxsınlar və baxsınlar bazarda necə bir reaksiya olacaq bu avtomobilə. Amma daha sonra belə oldu ki, yəni fikirləşdilər ki, taksidə falan da istifadə olunacaq, amma bazar bu avtomobili çox yaxşı qarşıladı və onun satışı artdı, uğur qazandı və buna görə də bugünə kimi də Ford Tourneo Connect istehsal olunur. Düzdür, artıq bu versiya yox, bu versiya 2012-ci ildə artıq dəyişdi və yeni restylingdən sonra bu maşın dəyişdi, amma biz onun ilk versiyasına baxırıq, tanış olacaq bu maşınla. Əlbəttə ki, xarici görünüş haqqında demək, nəsə bir xüsusi bir dizayndan danışmaq burada mümkün deyil, amma yəqin ki, bu maşının forması sizə onun rəqibləri arasında ilk növbədə Azərbaycanda çox yayılmış bir maşını xatırladar. Çox geniş yayılmış. O ki, Fiat Doblo'dur. Yəni, bu tipdə maşındır. Bilirsiniz ki, Azərbaycanda Fiat Doblo çox geniş istifadə olunur. Kommersiya məqsədləri ilə, dövlət xidmətlərində, polis orqanlarında və s. Yəni, o maşın geniş istifadə olunur. Bəlkə də bu avtomobildən daha çox geniş yayılır. Yəni, bu tipdə avtomobildir. Həm kommersiya, həm xidməti avtomobil kimi, həm də asudə vaxtı keçirmək avtomobili kimi. Yəni, Avropada hər halda bu maşını belə də təqdim edirlər. Asudə vaxtı keçirmək istəyənlər üçün çox rahat bir avtomobildir. İki qalda dizayna yenidirəm. Burada bir xüsusi bir danışmağa, bir hansı bir xüsusi xətlərdən, bir dizayner elementlərdən danışmaq mümkün deyil. Bu, daha çox praktik məqsədlər daşıyan bir avtomobildir. Ona görə burada dizayn ikinci, üçüncü plana düşür. Gəlin indi tanış olaq bu avtomobilin daxili ilə, yəni salonu ilə. Bu avtomobil 4 qapılıdır. Lakin arxa qapılar, onlar belə sürüşdürülən qapılardır. Aydın məsələdir ki, yəni minivanlərdə olan məsələlərdir. Əvvəlcə sürücünün yeri haqqında danışaq. Qapı əvvəlcə deyim ki, çox ağır qapıdır. Yəni,
güclü və sambazlı qapılara oxşayır. Eyni zamanda çox böyük qapıdır və bu da avtomobilin müsbət tərəfidir. Çünki bura oturmaq çox rahatdır. Bu məhz bu böyük qapı sayəsində. Fikir verin, heç bir problem çəkmirəm oturmağa. Yəni belə haradasa avtobus sayağı belə bir burada giriş var. Rahat, heç bir problem yoxdur. Nə əyilmək lazımdır, nə qatlanmaq lazımdır. Bu onun müsbət tərəfidir. Digər tərəfdən isə mənfi tərəfləri isə indi sizə daxildə də əyləşib danışacağam. Beləliklə, gəlin baxaq maşının içinə. Hə, burada yenə təkrarlayıram. Aydın məsələdir ki, istənilən minivəndə olan kimi burada da oturuş vertikaldır. Yəni oturmuşsunuz və hər şey görürsünüz. Yəni bu baxımdan çox rahat avtomobildir. Şüşə həddən artıq böyükdür. Yan şüşələr, qabaq şüşələr, bütün şüşələr çox böyükdür. Və ona görə də bu əlavə rahatlıq verir. Bundan başqa böyük avtomobilin yanlarını da görmək üçün burada yan güzgülər də düzdür, laf da böyük deyil. Məsələn, bəzi ciplər var ki, bəzi yolsuzluq avtomobillər var ki, onların güzgüləri bundan da böyükdür. Lakin burada güzgü iki hissəlidir. Yəni, adi güzgü və aşağı xüsusi olaraq yəni, yanları görmək üçün yəni, geniş görkəmi, geniş deməli, baxmağa imkan verən bir güzgü də quraşdırılıb. Bu da əlavə bir rahatlıqdır. Sükan tənzimləməsi də burada var. Yuxarı, aşağı, siz onu tənzimləyə bilərsiniz. O, belə adi qaydada, yəni adi avtomobillə qaydada. Burada çox maraqlı sükan rəngi var. Bu da ki, sonradan yapışdırılma deməli, xüsusi bir örtüydü. Mərmər effektini, bir də perlamutr effektini verir. Xüsusi bir burada, mən deyərdim, təcrizat yoxdur. Nə məndə yoxdur? Yəni, elektropaket, şişə qaldırıcılar, avtomatikdə yeri gəlmişkən. Deməli, mərkəzi kilit, güzgülərin elektrik tənzimləməsi var. Belə adi kondisioner, mexaniki kondisioner, bir də arxa şüşənin qızdırıcısı da var. Və salam, hansısa bir oturacaqların qızdırıcıları və ya burada klimat kontroldan söhbət getmir. Adi audio sistemdir, nisbətən sadədir. Və salam, taxometr, spidometr, aydın məsələdir, bunlar hamısı standart təcrizatdır. Əlbəttə ki, bu cür böyük maşında olan bu böyük yerdən səmərəli istifadə məsələsi var. Yəni, burada müxtəlif yerlər var, nəsə əşyalar qoymaq üçün qapılarda, aydın məsələdə burada da var və burada da çox maraqlı yer var. Mən onu adətən avtobuslarda belə bir şey görürük ki, məsələn, sürücünün üstündə kabina hündür olduğu üçün burada əlavə əşyalar üçün qoymaq yer də var. Çox qəşəng və çox səmərəli istifadə edilər. Yəni də maşın çox böyükdür və burada genişliklə bağlı heç bir problem yoxdur. İstər qapı əl üçün, istər hündürlüyə. Gigantdır sadəcə olaraq bu baxımdan. İndi isə oturaq avtomobilin arxasına görə arxada oturanlar özünü necə hiss edirlər bu böyük avtomobildə. Arxa qapılar ikisi də eynidir. Hər iki tərəfdə amma belə sürüşmə vasitəsilə açılan qapılardır. Çox rahat və geniş açılır, normaldır. Lakin oturmaq, artıq yəni, arxaya oturmaq, qabağa oturmaqdan daha az komfortlu. Niyə görə? Çünki arxa oturacaqlar biraz hündürdə yerləşir, nəinki qabaqda oturanları. Həm də oturacağın özü balacadır. Ona görə də burada gedənlər təbii ki, biraz əziyyət çəkə bilərlər. Yəni, uzun yol getmək bilməm nə dərəcədə burada rahat olacaq. Lakin 3 nəfər burada əyləşə bilər. Hesab edirəm ki, bir çox B sinifinə olan mini avtomobillərin fərqli olaraq burada 3 nəfər nisbətən normal gedə biləcək. Həm də orta deməli, tonel alçaqdır. Ona görə də burada oturan çox da böyük fərq hiss etməyəcək. Nəinki qıraqda oturanlar baxanda. Xüsusi bir burada əlavə nəsi bir komfortdan danışmaq düzgün deyil, komfort üçün deyil, bu maşın imic üçün deyil, bu maşın sırf oturub harası getmək üçündür. Məsələn, və o ki qaldığımızlarla, yəni qapıları demişkən deyim, bu maşınların sahiblərin əksəriyyəti məhz bax bu qapılardan şikayətlənirlər. Çünki onların səs-küylü olmasından, yəni istər gedəndə bizim yollarda xüsusilə, istər ümumiyyətlə açılıb bağlanına, yəni vaxt getdikcə məhz bu arxa qapıların səs-küylündən qurtula bilmirlər. Onlar əlbəttə yağlayırlar, yığırlar, sıxırlar, amma ümumilikdə məhz ümumilikdə maşının yığılma keyfiyyətini ən azı bax, bu qapılar da baxımından narazıçılıqlarını bildirirlər. Bu belə. Əlbəttə ki, indi maşının baqajına da baxacaq. Bu maşının üstünlüklərinin biri də onun baqaj hissəsidir. Gələn keçək arxaya. Tornado Connect modelindən istifadə edənlər
baqar hissəsindən çox geniş və tez-tez yararlanacaqlar. Ona görə də bunlar üçün baqar hissəsinin nəinki miqdarı, ilk növbədə qapıları, yəni girişi çox rahat olmalıdır. Və burada iki vəziyyət var. Qapılar belə də açıla bilər 90 dərəcə. Amma bu gözünüz bu sarı düymə basılarkən artıq limit götürülür və qapı tam axıra kimi açılır. Biz də açaq ki, baxaq görək baqajda nə var, nə yox. Belə, həmçinin baqaja çoxlu yüklər qoyulacaq bu avtomobillərdə. Ona görə də yüklənmə kəmləri çox aşağıdan alınıb ki, ağır yüklər belə rahat şəkildə bura qoyula bilsin. Burada xüsusi el arasında buna polka deyilir. Onu belə də bağlaya bilərsiniz. Belə boş olanda maşın, yəni içəri görsənməsin, yəni şüşələrdən içəridəkilər görsənməsin. Ya da ki, mane olursa, onda bu halda belə sadəcə olaraq qatlayırsınız onu və salam. Yükləyirsiniz, nə qədər siz həm yüksəkliyə, həm dərinliyə çox genişdir, necə deyilər, gembol burada yeri var. Bizdə olan Ford Tornado Connect 2008-ci ilə istehsalıdır, birinci nəsil Connect-lərdəndir və böyük versiyalara nisbətən, yəni bunların iki versiyası olur, qısa və uzun, bizdə uzun versiyadır, hündür versiyadır. Bayaq dediyim kimi, burada heç bir problem yoxdur, yəni yer baxımından genişlikdir, sürücü çox özünü rahat hiss edir, baxmayaraq ki, yəni yer sırf oturacağın tənzimləməsi çox deyil. Lakin, yəni bəs edir prinsipcə, yəni mən şəxsən özünü rahat hiss edirəm. Bizdəki olan avtomobil mexanik hissiyyət qutusu ilə və ümumiyyətlə bu avtomobillərin, modellərin çoxusu mexanik ilə gəlirdi və onlar daha geniş yayılırdı. 1,8 litr həcmli dizel mühərikdir. Əlbəttə ki, bunların benzin mühərikləri də olur. Amma dizel mühəriki almaq daha sərfəlidir. Yəni, yenidirəm, bu avtomobili işlədənlər əsasən onu komersiya məqsədi ilə istifadə edir. Balaca şirkətlər, hansısa balaca iş kollektivləridir və həm insanları daşımaq və hansısa bir avadanlığı daşımaq, arası gedib gəlmək üçün, hansısa işləri görmək üçün bu avtomobillər, mən deyərdim, çox və çox yararlıdır. Lakin, əlbəttə ki, bu avtomobillərin daxilində istifadə olan plastik çox aşağı keyfiyyətlidir. Necə aşağı keyfiyyətlidir? Yəni, möhkəmdir. Möhkəmdir və salon çox kobud görünür. Avtomobil özü də müəyyən qədər kobuddur. Hərəkət etmək və sırf, necə deyirlər, iş görmək üçün nəqliyyat vasitəsidir bu avtomobil. Yalnız və yalnız nəqliyyat vasitəsidir. Baxmayaraq ki, bu avtomobil, yenidirəm, böyük və ağırdır minik avtomobillərə baxanda və dizel mühərik ilə təchiz olunub. Buna baxmayaraq, çəkmək qabiliyyəti çox yaxşıdır. Və məsələn, baxın, hündürlüyə qalxaq. Yaxşıdır. Ford Tornado Connect avtomobili bazarda uğur qazandı. Həm Avropa bazarında, həm də əlbəttə ki, bizim ölkəyimiz kimi inkişaf etmiş ölkədə. Amma əlbəttə ki, onun müsbət və mənfi tərəfləri var. Yəni, müsbət tərəfi odur ki, o genişdir, içəridə oturanlar yəni, sıxılmır, hündürdür, yetərincə, yəni qiyməti o qədər baha deyil, yəni işlənmiş avtomobillər bazarında siz onun müəyyən qədər ucuz qiymətə tapa bilərsiniz. Eyni zamanda, məsələn, bizdə o avtomobil dizillə işləyir, ona görə də qənaətçildir o baxımdan, yəni müsbət tərəflərdir. Digər tərəflər isə, əgər sizin üçün, məsələn, avtomobilin görünüşü, dizaynı, imici, rol oynayırsa, onda əlbəttə ki, bu avtomobil ən uğurlu seçim deyil. Yəni, burada dizayn haqqında danışmaq düzgün deyil. Bu sırf praktiki avtomobildir. Amma praktiki olduğu halda da bunun bir mızı da var. Və bunu bir çox avtomobil sahibləri, yəni Tornado Connect sahibləri vurulurlar. Bu avtomobilin ehtiyat hissələrinin bahalı olması. Yəni, bu məsələdə var. O da ki, nəzərə alın ki, əgər sizin əlinizə düşən ekzemplər, yəni konkret olaraq, hansı konkret bir avtomobil, o çox yaxşı vəziyyətdə olacaqsa, bəlkə də siz əziyyət çəkməyəcəksiniz. Yox, əgər yaxşı vəziyyətdə olmayacaqsa, onda hazır olun böyük xərclərə. Hər halda qərarı özünüz verin, məndən mız qoymaqdır. Özünüzə yaxşı baxın və avtomuzu izləyin. Hər vaxtınız xeyir. Bugünkü edəcəyimiz mövzu, istəyərdim bir balaca duman haqqında danışaq. Duman, dumanın özünə uyğun bir təhlükəsi var. Fərq etməz, yəni yay vaxtı və yaxud da istər qış vaxtı, yəni dumanla hər zaman rastlaşa bilərik. Xüsusən də dumanla nə vaxt rastlaşırıq? Yəni sutkanın səhər vaxtlarında dumanla rastlaşa bilərik. Dumanın özünə uyğun bir təhlükələri var. Hansılar ki, yəni avtomobili idarə edərkən dumanda xüsusən də bir balaca ehtiyatlı olmaq lazımdır, diqqətli olmaq lazımdır.
Məsələn, götürək belə baxanda bir çox sürücülərimiz duman gördükdə ancaq görmə qabiliyyətindən fikirləşirlər. Fikirləşirlər ki, yəni görmə qabiliyyəti bir balaca çətinləşir. Təbii ki, bu da düzgündür. Amma ilk öncə, yəni görmə qabiliyyətinin öncə birinci duran problemlərimizdən biri yol örtüyüdü. Təbii ki, yəni ki, istər-istəməz duman olduqda, bəziləriniz yəqin ki, fikir verərsiniz, səhər-səhər duman olduqda istər-istəməz şehd olur və o asfalt yol örtüyünün üstünə müəyyən dərəcədə nəmlənmə baş verir. Yəni, bunu bir çox sürücülərimiz görür və həmən o nəm sət olduqda, asfaltın üstündə olan xırda tozlarla qarışdıqda müəyyən dərəcədə istər-istəməz sürüşkənlik yaradır və sürücülərimiz yəni sürəti düzgün seçmədiyində və yaxud da döngələrdə sürəti düzgün seçmədiyində istər-istəməz avtomobilin təkərləri yerə yapışma dərəcəsi bir balaca azalır. İkinci növbədə bunu da vurğulayım ki, yəni görmə qabiliyyəti, bayaq bunu dedim, görmə qabiliyyəti istər-istəməz zəifləyir və sürücülərin, belə deyək, məsləhətim, tövsiyəm odur ki, duman vaxtı avtomobili idarə edərkən yaxşı olar ki, ara məsafəsində xüsusi diqqət yetirəsiniz. Çünki dumanda bəzi, məsələn, sürücülərimiz yəni işıqlardan düzgün istifadə etmir və arxa işıqları, yəni nasaz olan sürücüləri yəni istər-istəməz görmək çətin olacaq. Və piyadaları təbii ki, yəni görərkən də piyadaları görmək qəlizləşir. O yüzden de yine de ehtiyatlı olmak lazımdır. Işıqlardan düzgün formada istifadə etmək lazımdır. Təəssüflər olsun ki, bir çox sürücülərimiz avtomobillərdə dumana qarşı olan işıqlar var. Yəni onları sırf onun adından da bilinir ki, onu sırf duman və yaxud da məhdud görmə şəraitində istifadə etmək lazımdır. Amma təəssüflər olsun ki, bir çox sürücülərimiz o işıqları sutkanın qaranlıq vaxtı, işıqlı vaxtı hər zaman ondan istifadə edirlər. Çünki istər-istəməz görmə şəraiti çətinləşir, sürücünün gözləri daha çox təzyiq altında olur, daha çox stres altında olur. Xüsusən də təcrübəsi az olan sürücü rastımıza çıxarsa, avtomobil idarə edərkən, bu özünə uyğun bir təhlükədir. O yüzdən də avtomobil idarə edərkən görmə işıqları normal qayda olmalıdır. Təbii ki, şüşə hər zaman təmiz olmalıdır. Ki, avtomobili idarə edərkən heç bir problemlərlə rastlaşmayaq. Və ara məsafəsi. Uzaq səfərə çıxarkən yaxşı olar ki, ara məsafəsini daha da geniş, çox gözləmək lazımdır. Yəni, daha geniş götürmək lazımdır. Yəni, maksimal dərəcədə çalışmaq lazımdır ki, ötmə əməliyyatını yerini yetirməyək. Bilirik, bir çox sürücülərimiz duman olmayan şəraitdə də belə döngələrdə ötməyə daha çox yol verirlər. Çox ehtiyatlı olsunlar və tanımadığı yollarda səbirli olsunlar, bir balaca ehtiyatlı olsunlar. Təbii ki, hava şəraitində asılı olmayaraq hər bir sürücünün vəzifə borcu odur ki, səhər-səhər hansı vəziyyətdə evdən çıxıbsa, axşam vaxtda həmən vəziyyətdə evinə dönsün. Odur ki, hər birinizə məsləhətim, tövsiyəm odur ki, dumanlı havada avtomobili idarə edərkən görmə qabiliyyətindən də əlavə yolun sürüşkənliyini nəzərə alasınız və yollarda diqqətli və ehtiyatlı olasınız. İngiliz avtomobili dövrünün orijinal, yadda qalan idman maşını, qeyri-adi dizaynı, minimum komfort və dövrünün progressiv dinamik göstəriciləri. Bu sözlər 1958-ci ildə istehsalı başlamış Austin Haley Sprite avtomobilinə aiddir. Bugün sizə məhz həmin maşın haqqında danışacağım. Austin Haley Sprite kiçik bir avtomobil idi. Uzunluğu cəmi 3,5 metr və maraqlı, biraz da məzəli görkəmi var idi. Radiator toru açılmış ağza, yumru faralar isə qurbağa gözlərinə bənziyirdi. Arxadan da onu səhv salmaq mümkün deyildi. Kiçik, lakin zərif işıqlar, bumper əvəzinə iki xromlu diş və yanacaq çəninin xromla örtülmüş qapağı. Maraqlıdır ki, bu cür qabaq faraların peyda olması da təsadüfi oldu. Əslində, avtomobilin yaradıcısı olan Donald Haley Amerika bazarını təəccübləndirmək üçün içəri gizlənən işıqlar düzəltmək istəyirdi. Lakin son anda bu çətin mexanizmin tətbiqində problem çıxdı və Haley həmin faraları sadəcə kaputun üstünə bərkidib. Maşının iç hissəsi isə orijinal deyildi. Əksər qurğular, detallar BMC şirkətinin digər modellərindən idi. Belə ki, askısı Triumph modeli, müərrixi isə Austin A35 modelinə aid idi. Austin Haley Sprite-in kapotu modelin maraqlı elementlərindən idi. Belə ki, o qanadlarla birgə açılırdı. Yəni, həm mühərriki, həm də qabaq askını təmir etmək çox asan idi. 1 litrə yaxın həcmi olan mühərrik 45 at gücündə idi.
və maşına saatda 135 km sürətini yığmağa imkan verirdi. Kuza yüngül idi və böyük rama üstünə qoyulurdu. Sürət qutusu 4 pilləli mexaniki. Vaxt keçdikcə Austin Healey Sprite-in yeni, daha müasir və güclü modifikasiyaları çıxdı. Sonuncusu 70-ci illərin əvvəlində işıq üzü gördü və qurbağa gözlü birinci versiyadan texniki baxımdan qat-qat üstün olsa da, onun kimi cəlb edici auraya artıq malik deyildi. Bugünlük bu qədər. Düz bir həftəlik fasilədən sonra gələn bazar günü saat 12:00-da Region TV-nin Up to Drive verilişində yenə də görüşəcəyik. Özünüzə yaxşı baxın. Hələlik.